Hal-hazırda Tovuz rayonunun Aşağı Quşçu kənd məzarlığındayıq. Bu gün 44 günlük Vətən müharibəsinin qəhrəman igidlərindən olan Süleymanov Füzuli Bahadır oğlunun və Qurbanlı Elvin Mehman oğlunun anım günüdür. Cümlə Azərbaycan şəhidlərinin ruhu şad olsun. Allah hər bir valideynə səbr versin. Allah hər birinin ruhunu şad eləsin. Allah doğmalarına səbr versin. Hər biri bizim tarix yazan qəhrəmanlarımızdır. Gördüyünüz analar, bacılar, ailələr hər bir Tovuz qəhrəmanlarının yadigarlarıdır, əmanətləridir. Allah hər bir şahid valideyninə səbr versin. Həqiqətən çətindir. Allah səbrini versin. Bir dəqiqə dayanın. Bir dəqiqə. Bizim şəhidlərimiz önündə şey deməyə. İcazə verin, qoyun onlar şəhidlərini desinlər. Şəhid ataları. Əlbəttə mən dəfələrlə fikir vermişəm. Ata, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurla dolsun. Mən fikir vermişəm həmişə şəhidlərin alım günündə Allah Taala özü göydən yağış yağdırır. Şəhid ilahidən gəlir. Analar, bacılar, başınızı tik tutun. Sizin belə evlatlarınız olur. Allah onlara rəhmət eləsin. Qəbirləri nurla dolsun. Mən və mənim şagirdlərim bunların şeirlər ithaf olunubdur. O şeirlər söyləməyə gəlmişik, yad eləməyə gəlmişik. Biz ömürlük borcluyuq şəhidlərə. Də bu dünyaya göz açdı. Ata-ana sevgisiyle boya başa çatdı. Vətən sevgisiyle yola salındı. Şəhidlər ölməz, vətən bölünməz. Yolunu gözlədik, amma gəlmədin. Bir anda cəbhədən xəbər yetişdi. Şəhid olduğunu öyrənildi. Şəhidlər ölməz, vətən bölünməz. Anamın ürəyindən bir parça qopdu. Atamın ciyəri yandı gül oldu. Sevinç gözyaşlarıyla yola salındı. Keder gözyaşları geri qayıtdı. Şəhidlər ölməz, vətən bölünməz. Allah hamısına rəhmət eləsin. Qarşınızda baş eyrəm. Əziz anam, sən ağlama əziz atam. Düşünməyin mən ölmüşəm, mən ölmədim, şəhid oldum. 1000 il keçsə şəhidlər ölməz. Şəhidlik ən uca zirvədir. Kim istəsə qalxa bilməz. Bu zirvə həm can istəyir, həm də ki qurban istəyir. Tanrı özü məni seçdi. Mən vətən qurbanıyam. O vətən ki sənsən ana, hər an mənə qurban idin. Mən də sənə qurban oldum. Ata, ana, fəxr eləyin məndən. Qəddini heç əymə ata. Sən vətən üçün ölmüsən, mən də sənin üçün. Ata, mən səni çox sevirəm. Demək ki, bu nə yazıdır? Ağlama şəhid anası. Allah oğlundan razıdır. Ağlama şəhid anası. Yolda qalmasın, ağlama şəhid anası. Şəhidlər ölmür, yaşayır. Haqq dərgahına ucalır. Şəhidlər ölmür, yaşayır, haqq dərgahına ucalır. Mayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adım tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərə oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlər sözünü ucuz tutmayın, öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Titrək əlləri ilə alıb çəkib ağlama şəhid anası. Dizlərin üstünə əyib belini, sellər tək sağlama şəhid anası. Baxırsan gəldiyi cığıra izə, quzu otardığı çəmənə, düzə, yaralı könlünü hey üzə-üzə, sellər tək sağlama şəhid anası. Bu gün şəhadətə ucalmışam mən. Tək ki bölünməsin qoy ana vətən. Ruhum sizinlədir, götübdür hərdən. Fəxr elə oğlunla ağlama ana. Şəhidlik ən uca zirvədir inan. Bunu təsdiq eyləyir müqəddəs Quran. Mənəm bu əl çatmaz zirvədə duran. Fəxr elə oğlunla ağlama ana. Hər birinin ruhu şad olsun, hər birinin ruhu qarşısında baş əyirəm. Allah doğmalarına səbir versin. Təqdimat elədilər, belə bir şiir dedilər. Allah sizdən razı olsun. Bu uşaqları böyüdən valideynlərə də.